Bax, bir dənə də incə məqam deyim sizə, həyatda da görmüşəm bunun təsdiqini. Bəziləri din çox dərindir və ona əməl eləyə bilmir. Əməl eləyə bilmir, özünə sığışdırmır bunu desin ki, əməl eləyə bilmirəm. Bir sözü nə eləyir? Deyir, əşi, xurafat şeylərdir. Ya deməlidir, mən bacarmıram, özünə sığışdırmır. Bəzi dindarlar görmüşəm belə. 1 il, 2 il, 5 il havaya düşüb, 10 il, 15 il. Sonra alınmayıb, neynəməyə başlayıb? Başlayıb din ələ salmağa. Sığışdırmır desin ki, mən bacarmadım. Boş-boş şeylərdir. Xurafat şeylərdir. Özü vay bu adamın əlindən. Dindarın sonradan dinsiz olanı çox təhlükəli olur. Adam var, dindar olub, namaz indi qılmır. Yenə də deyir ki, yaxşı günlərim vardı, heyf mən belə, var belələri çoxdur. Amma vay o gündən ki, dinə belə deyə də dini başa düşmədi, ruhu dinlə konfliktə girdi və axır, belə deyə də nəfsi qələbə çaldı, çıxdı, ürəyində kin yığılır dinə qarşı. Din düşməninə çevrilir. Yaxşı, əməl eləyənmədən çıx gediyor. Deyir ki, mən gərək özümü təmizə çıxardım axı. Özümü təmizə çıxartmaq üçün bu dini eləyəcəm yüngül bir şey. Əşi, boş şeylərdir. Otururlar orada avara işlərlə məşğuldur. Mən beləyəm, mən eləyəm, mən uğurlu adamam. Hey, özünü şişirdir. Çünki içində həmişə özü bilir ki, bacarmadı. Tamamlıq kompleksi var. O bacarmadığından, səbəbindən həmişə elə bil ki, onun örtbasdır eləmək üçün ömrünü görsən bədbəxt dinlə mübarizəyə sərf elədi. Ömrünü dinlə mübarizəyə həsr elədi. Bir də ki, bir dənə dərdimiz nədir? Bu din axı çox vaxt düz təbliğdə olunmur. Dərd əsas budur. Çox düz təbliğ olunmur. Elə mövzular qabardılır bəzən bizlər tərəfindən, bu bizə aid hissəsidir. Heç onlar o qədər mühüm məsələlər deyil. Önəmli məsələlər deyil. Dinin elə məsələlərini elə entuziyazmla, şövqlə danışırlar. Deyirəm, qardaş, bu qədər əhəmiyyətli deyil. O qədər əhəmiyyətli. Ayələr var ki, hələ toxunulmayıb onlara. Açıqlanmayıb, elə üstündən kesilib. Dinin xeyli izah olunmamış hissəsi var. Nə qədər əxlaq dərsi keçərlər. Hani bu əxlaq dərsindən çıxan insanlar? Əxlaq dərsinə bu qədər mi ehtiyac var? İnsan bəyən bilmir ki, yalan pisdir, doğru yaxşıdır. İnsana nə qədər izah eləyərlər ki, yaxşı nədir, pis nədir? Nə qədər bu minbərlərdən biz cəmaata deyir, filan şey eləməyin, filan şey eləyin. Nə qədər yaxşı ilə pisi bilmək bu qədər mi çətindir? İnsanın fitrəti deyir ki, oğurluq pisdir, doğruluq yaxşıdır. Nə qədər vaxt sərf eləyə buna? Mən şəxsi qənaətimdir, bütün dilini başa düşdüyüm adamları da araşdırmışam. Mənim öz gəldiyim qənaətdir. Mənim fikrimcə lazım olanı deyən barmaq hesab adam var. Bu mənim gəldiyim nəticədir. Lazım olanı deyən, lazım olanı çatdıran. Bu qədər ixtilaflar var, bilirsiniz. İttihamlar var, dindarların içində. Mənim fikrimcə böyük bir hissəsi bu ixtilaflar bir üstündə dini düz başa düşməməkdəndir sadəcə. Başqa şeylər hələ öz yerində. Xeyli hissəsi, əhəmiyyətli hissəsi dinin düz başa düşülməməsinə görədir. Davalar düşür filan. Bilirsiniz, bir dənə mövzu düşdü ortaya. Əvvəldən baxıram, deyirəm, bu özü ümumiyyətlə aktual mövzu deyil, bunun üstündə dava eləyəsən. Hələ dava eləyəcəksən, eləməyəcəksən, onu saxlayır. Mövzu aktual deyil. Dində bu qədər əhəmiyyəti yoxdur bunun. O prioritetlər var, dinin əsas hissəsi. Bu barədə görüşlər fərqlidir. Ona görə bəzi adam var, bir məsələni həyati məsələ sayır. O biri deyir ki, əhəmiyyətsiz məsələdir. Bu, bundan tələb edir ki, sən niyə görə bu məsələyə etinasızsan? Çünki bu əhəmiyyətsiz məsələdir. Heç əhəmiyyəti yox. Başqa bir sıra şeylər həll olunsa, bu rahat həll olacaq. Bu müzakirəyə ehtiyacı yox, davaya ehtiyacı yox. Hər şey niyə müzakirəyə, mübahisəyə, ixtilafa səbəb olur? Mənim fikrimcə ona görə ki, baxışlar arasında fərq var, din dərindən başa düşülməyib, lazımsız məsələlər qabardılır bəzən və ixtilaf bundan yaranır.